Great Portland Street'deki evdə. Kemp bir müddət pəncərənin qabağında durmuş başsız vücudun kürəyinə baxaraq dinməz-söyləməz oturdu. Sonra ağlına gələn bir fikirdən sanki təlaşa düşərək diksindi. Ayağa qalxdı. Görünməz adamın qolundan tutub onu pəncərədən kənara çəkdi. "Siz yoruldunuz," dedi. "Mən oturmuşam, siz isə hey gəzirsiniz. Mənim kreslomda oturun." Griffin bir müddət dinməz-söyləməz oturdu. Kemp onunla pəncərənin arasında dayandı. Sonra görünməz adam tez-tez danışmağa başladı. Bu hadisə baş verdikdə mən artıq kolleci buraxmışdım. Londonda bir otaq tutdum. Bu, Great Portland Street yanındakı tənha döngədə uçuq-sökük iri bir evdə böyük bir otaq idi. Otaq tezliklə atamın pullarını aldığım cürəbəcür cihazlarla doldu. Mən böyük bir səy və uğurla öz işimi davam etdirirdim. Get-gedə məqsədə daha çox yaxınlaşırdım. Griffin bir qədər susub sözünə davam etdi. Sonra bütün bu mürəkkəb prosesləri sizə təsvir edərəm ki, bunların hamısı o səfirin oğurladığı kitablarda xüsusi şifrlə yazılmışdır. Təəssüf ki, mən onların hamısını yadda saxlamamışam. Ona görə də bu kitabları geri qaytarmaq vacibdir. Əsas məsələ ondan ibarət idi ki, sınma əmsalı azaldılmalı olan şəffaf bir cisim efir vibrasiyasının iki işıq buraxan mərkəz arasında yerləşdirilsin. Mənim işimdə əsas rolu ucuz qaz mühərriki vasitəsilə hərəkətə gətirilən iki balaca dino maşını oynayırdı. Mən birinci təcrübəmi kiçik ağ parça üzərində etdim. Bu yumuşaq ağ parçanın buxar sütunu kimi yavaş-yavaş əriməyə başladığını və sonra tamamilə yox olduğunu görmək çox qəribə idi. Əlimi boşluğa uzatdım. Əlimlə parçanın əvvəlki kimi qalın olduğunu hiss etdim. Parçanı dartdım. O qəflətən yerə düşdü. Onu tapmaq çətin oldu. Sonra bir şey baş verdi. Arxamdan miyoltu səsi eşitdim. Geri dönüb pəncərənin o biri tərəfində ağ və çox çirkli bir pişik gördüm. Ani olaraq beynimdə bir fikir doğdu. "Sənin üçün hər şey hazırdır," dedim. Mən pəncərəni açdım və pişiyi mehribancasına çağırdım. Pişik miyoldaya otağa girdi. Mən onu çarpayda çox rahat yerləşdirdim və yundurmağa mane olmasın deyə ona bir parça ət də verdim. "Siz öz təcrübənizi onun üzərində etdinizmi?" "Bəli, etdim. Lakin pişiyə dərman içirtmək zarafat deyildir, Kemp." "Mənim təcrübəm baş tutmadı." "Baş tutmadı?" "İki şeydə. Bir dırnaqlarını, bir də gözünün arxa divarındakı pigmenti ləğv edə bilmədim. Bu pigment yox olmurdu. Qanı ağardan bir dərmanı ona içirtdikdən və onun üzərində bir çox başqa əməliyyatlar apardıqdan sonra mən ona tiryək verdim və üstündə yatdığı yastıqla birlikdə onu aparatın qabağına qoydum. Lakin hər şey yox olduqdan, şəffaflaşdıqdan sonra da onun gözlərinin yerində iki balaca ləkə qaldı. Maraqlıdır. Bunu izah edə bilmərəm. Pişik tənziflə sarılıb bağlanmış olduğu üçün onun qaçacağından qorxmurdum. Lakin dönmə prosesi ilə tamamilə qurtarmamışdı ki, o oyandı və yazıq-yazıq miyoldamağa başladı. Bu zaman qapım döyüldü. Qapını aşağıda yaşayan qarı döyürdü. O, mənim bir diri heyvanları yarmaqla məşğul olduğumdan şübhələnirdi. İçkiyə quşanmış bu qarının dünyada həmin pişikdən savayı heç kəsi və heç nəyi yox idi. Mən tez pişiyə xlorofrom ilətdim. Pişik sustu. Mən qapını açdım. Qarı, deyəsən burada pişik mi yoldayırdı, dedi. Mən çox nəzakətlə, yox, siz yanılırsınız, burada pişik zat yoxdur, deyə cavab verdim. Qarı nəhayət sakit olub getdi. Ona nə qədər vaxt getdi, deyə Kemp xəbər aldı. Pişiklə təcrübəyə 3-4 saat vaxt getdi. Lap ağırda pişiyin sümükləri, damarları və piyi, eləcə də rəngli tüklərinin ucları yox oldu. Dediyim kimi, gözünün dal divarındakı pigment təbəqəsi yox olmadı. Mən hələ bunların hamısını qurtarmamış gecə düşdü. Pişiyin gözlərindəki tutqun nöqtələrdən və dırnaqlarından başqa heç bir şey görünmürdü. Mən mühərriki dayandırdım. Hələ açılmamış pişiyi əlləyib tumarladım. Onu açdım. Yastığın üstündə yatmağa qoyub, özüm yorğun halda yatağa uzandım. Lakin yata bilmədim. Mənə elə gəlirdi ki, bütün ətrafdakılar tutqunlaşır, yox olur. Hətta torpaq da ayağımın altından qaçır, yıxılırdım. Gecə saat 2-yə yaxın pişik oyandı. Miyoldayaraq otaqda qaçmağa başladı. Mən onu sakit etməyə çalışdım. Sonra qovmağa qərar aldım. Kibriti yandıranda necə heyrətdən donub qaldım. Qarşımda işıq saçan 2D20 yaşıl göz var idi. Ətrafında isə heç bir şey yox idi. Onu pəncərədən buraxmaq üçün tutmaq istədim. O hələ keçməyib yox olurdu. Otağın müxtəlif yerlərində onun miyoltusu eşidilirdi. Nəhayət pəncərəni açıb otaqda vurnuxmağa başladım. Görünür o bundan qorxub pəncərədən bayra qaçdı. Yəqin ki, bu görünməz pişik indi də haradasa gəzib dolaşır. Nə üçün gəzməsin, deyə Griffin cavab verdi. Əgər onu öldürməmişlərsə.
Hər halda həmən hadisədən 4 gün sonra o hələ sağ idi. Bunu dəqiq bilirəm. O küçələrdən birində hasarın yanında oturmuşdu. Mən oraya bir dəstə avaranın yığışdığını gördüm. Onlar miyoltunun haradan gəldiyini öyrənməyə çalışırdılar. Griffin bir dəqiqə susub sözünə davam etdi. Sonra davam etdi. Hə, Kemp. İşi axıra çatdırmaq lazım idi. Bunu mümkün qədər tez etməliydim. Çünki artıq pulum qurtarmaq üzrə idi. Bir qədər yemək yedim. Sakitləşdirici dərman atıp yatdım. Starkinin insanı canlandıran gözəl bir dərmandır, Kemp. O adamı ruhdan düşməyi qoymur. Hə, yaman şeydir, deyə Kemp onun sözünə qüvvət verdi. Oyananda canıma böyük bir qüvvə gəldiyini hiss etdim. Bu vəziyyət sizə tanışdırmı? Bəli, tanışdır. Bu zaman kimsə qapını döydü. Ev sahibi idi. O məni hədələməyə və sorğu-sual etməyə gəlmişdi. O qoca bir Polşa yəhudisi idi. Bu adam mənim pişiyi incitdiyimi israr edirdi. Mən isə burada heç bir pişik filan olmadığına and içirdim. Ev sahibi otağa soxularaq içəriyə göz gəzdirə-gəzdirə dövrəmdə fırlanırdı. Birdən onun sirrimi aça biləcəyi qorxusu məni bürüdü. Mən onunla aparatımın arasında durmağa çalışırdım. Lakin bu onun marağını artırdı. Suallar yağmağa başladı. Mən nə ilə məşğul oluram, nə üçün həmişə təkəm və nə üçün adamlardan qaçıram. Nəhayət mən özümdən çıxıb onun yaxasından yapışdım. Otaqdan çıxartdım. Dalınca qapını çırpıb açarla bağladım. Bu hadisə məni qəti hərəkət etməyə vadar etdi. Yeni mənzilə köçmək işimi ləngidərdi. Mənim isə bankda cəmisi 20 funt pulum qalmışdı. Aradan çıxmaq lazım idi və salam. Qeydlərimi yazdığım 3 kitab və çek kitabçasını götürüb tələsik evdən çıxdım. İndi bunların hamısı həmin səfil avaranın əlindədir. Görünməz adam yenə də Marvel xatırlayıb əzəbləşdi. Onları ən yaxın poçt şöbəsindən Great Portland Streetdə əmanət saxlayan kontrol yola saldım. Geri qayıdaraq təcrübələrimi davam etdirməyə hazırlaşdım. Qanı rəqsizləşdirmək üçün qəbul etdiyim dərmandan gicəllənmiş halda oturduğum vaxt kimsə qapını döydü. O, qapının altından içəriyə göy bir kağız dürtməyə çalışırdı. Qalxıb qapıya yaxınlaşdım. Onu taybatay açdım. Nə istəyirsiniz deyə soruşdum. Bu ev sahibi idi. Onun əlində mənim evdən çıxarılmağım haqqında xəbərdarlıq məktubu vardı. Kağızı mənə uzatdı. Görünür ki, əllərim onu nə səbəbdənsə təcrübələndirdi. Üzümə baxdı. Bir an ağzı açıla dayandı. Sonra anlaşılmaz bir şey bağırdı. Şamı və kağızı əlindən saldı. Qaranlıq dəhliz ilə ayağı ilişə-ilişə pilləkənə tərəf yürüdü. Mən qapını örtdüm. Açarla bağladım və güzgünün qabağına keçdim. Bu zaman mən onun nə üçün dəhşətə düşdüyünü anladım. Mənim üzüm ağappaq idi. Bir müddət sonra əllərim sanki tutqun, yarım şəffaf şüşəyə bənzəyirdi. Sonra hiss etdim ki, əllərimi gözlərimin qabağına gətirdikdə, hətta göz qapaqlarım örtülü olduqda belə mən ətrafdakı şeyləri görə bilirdim. Bilirəm. Məni bürümüş dəhşəti təsəvvür edə bilməzsiniz. Bədənim elə bir şüşəyə dönmüşdü. Sümüklərim və damarlarım tədricən solub yox olurdu. Ən axırda nazik əsəb tellərim görünməz oldu. Nəhayət, yalnız dırnaqlarımın keyləşmiş ağ uzları qaldı. Yatağımdan zorla ayağa qalxdım. Görmədiyim ayaqlarımı yerə basarkən əvvəlcə özümü körpə uşaq kimi hiss etdim. Güzgəyə yaxınlaşıb orada heç nə görmədim. Yalnız gözün tor təbəqəsinin dalındakı pigmentin tutqun izlərini hələ ki zorla seçmək olurdu. Fövqəladə bir iradə gərginliyi ilə aparatın yanına qayıdıb özümü prosesi qurtarmağa məcbur etdim. Gözlərimi işıqdan qorumaq üçün üzümü döşəkağı ilə örtüb günortaya qədər yatdım. Günortaya yaxın qapının tıqqıltısından yenə oyandım. Bu məni qorxutdu və qəzəbləndirdi. Mən qeydlər etdiyim dağınıq qaralamaları bir yerə toplayıb qaz açdım. Evi partlatmaq istəyirdim, lakin kibriti tapa bilmədim. Onda qaz borusunu yenidən bağlayıb pəncərədən qonşu damın üstünə çıxdım. Yavaşca pəncərəni örtdüm və oradan otağı izləməyə başladım. Qapının taxtasını qopartdıqlarını gördüm. Sonra zəftələrin bəndini sındırdılar. Ev sahibi 2 oğlu ilə birlikdə içəri girdi. Onların dalınca aşağı mərtəbədəki qoca kaftar gəldi. Onların otağı boş görüncə necə heyrətləndiklərini təsəvvürünüzə gətirin. Oğlanlarından birisi dərhal pəncərəyə tərəf cumub onu açdı və ətrafa baxmağa başladı. O və pəncərəyə yaxınlaşan başqaları da məni görmürdülər, çünki tamamilə şəffaflaşmışdım.
Sonra qoca qayıdıb çarpayının altına baxdı. Bundan sonra hamısı şkafa tərəf yürüdülər. Onlar baş verən hadisələri qızğın müzakirə etməyə başladılar. Pəncərənin dalında oturub onların bu sirri açmaq cəhdlərini eşitdikcə nədənsə qəzəbim sevinclə əvəz olundu. Mən görünməzliyin ilk ləzzətini duyur, özümü qüdrətli və toxunulmaz sayırdım. Sonra ağlıma gəldi ki, əgər mənim mühərriklərim məlumatlı bir mütəxəssisin əlinə düşsə, ona çox şey aça bilər. Ona görə də ev sahibləri gedən kimi mən pəncərədən otağa düşdüm. Dino maşınları bir-birindən ayırıb ikisini də sındırdım. Lakin bununla işi qurtarmış hesab etmək olmazdı. Edizi tamamilə itirmək lazım idi. Ona görə də mən aşağı indim. Yavaş-yavaş görünməz olduğuma alışırdım. Odur ki, sakitcə adamların arasından sivişib mətbəxə keçdim. Oradan bir qutu kibrit götürüb yenə öz otağıma qalxdım. Kağızları və zizbili yandırdım. Stulları və çarpayını oda tərəf çəkdim. Siz evi yandırmaq fikrindəydiniz, deyə Kemp səsləndi. Bəli, izi itirmək üçün bu yeganə vasitə idi. Mən bayır qapısının cəftəsini ehmalca açıb küçəyə çıxdım. Mən gözü görünməz idim. Bunun mənə verdiyi üstünlükləri dərk etdikcə ürəyim şiddətlə döyünürdü. Başım gicəllənirdi. İndi məni cəza almadan nə istəsəm edə bilərdim. Son.